sözü bir-bir edizem aldıyam 15 diyamım. Mənə antiqə gəlib haldıyam 15 diyamım. Sözü bir-bir edizem aldıyam 15 diyamım. Deyirəm növbə ilə gözləyib osret deyəsiz. Sizdə antenna qoşum yaxşı tuta set deyəsiz. İstəyir 10 dənə lap dalbada kuplet deyəsiz. Lap belə 10 dənə 15 dənə kuplet deyəsiz. Verərəm atbeti dərhal diyanım bək diyanım. Verərəm atbeti dərhal diyanım bək diyanım. Əvvəli meykanı deyən hər kəsə şair demərəm. Kim deyir mən özümə hörmətli müsafir demərəm. Mirzalal söz deməsə mən ikiyə bir demərəm. Nə ürək üzdə qalıb xal diyanım bək diyanım. Nə ürək üzdə qalıb xal diyanım bək diyanım. Şir bu yandan danışır, canavar o yandan durdu. Qarışıb Türkiyə çaqqal diyanım bək diyanım. Kimlərin yoluna davam dur mən ölüm meyxanamız. Cüya hikmətli kalam dur mən ölüm meyxanamız. Köhnə tas köhnə hamam dur mən ölüm meyxanamız. Məndə dur tazə material diyanım bək diyanım. Məndə dur tazə material diyanım. Dillərin can keşim maşlağada bağladılar. Davam edir tereserial diyanım bək diyanım. Tekrar oldu bu saat dağlayaram bu Xosrovu. Elə bilmə görəndə ağlayaram bu Xosrovu. Teleserialda özüm bağlayaram bu Xosrovu. Göstərərlər səhər icmal diyanım bək diyanım. Göstərərlər səhər serialla deyirlər ki yaz. Gözlerim kan çekerse içimize birden bu gece koyarım kelle horuzdan. Diyanım beş diyanım. Ben kızıştırmalıyam meclisi meydanımızı. Veririm hastalara bu dakika dermanımızı. Kelleri ben koyarım sonra yumağa kanımızı. Açılar geceyle şam kal diyanım bek diyanım. Açılar geceyle şam kal diyanım bek diyanım. Böyle tedbirle deyir süsse deyin ahıra can. Canavar şiirle deyir süsse deyin ahıra can. Başka şairle deyir süsse deyin ahıra can. Meynen dursun. Dürse skandal diyanım bek diyanım. Meyle dürse skandal diyanım bek diyanım. Birimiz tarı götürür ama o birimiz de şamanı. Siz öden kal diyanım zal diyanım bek diyanım. Sıra zal diyanım bek diyanım. Hemen sizinle böyle et eylemiyirdim zarafat. Dedikim meyhanayı hemşe olubdur telefat. Kalsa saldırmağa bala eli olmuyun narahat. Saldırıcıya mehmal ehmal diyanım bek diyanım. Boş sənətkarla nə var tapma tarab söz deməyə? Bu xiridarla nə var tapma tarab söz deməyə? Belə təkrarla nə var tapma tarab söz deməyə? Onu çoxdan keçib əmsal diyanım bək diyanım. Onu çoxdan keçib əmsal diyanım bək diyanım. Mən də təkrar olmayıb. Sonra deyirlər cana keçsin boy demir. Rəşad deyir qafiyə sən tut necə eləyim indi. Dağ kimi oğlandı bu dağdan böyük işlər görüb. Söz bığın ağzında bıçaqdan böyük işlər görüb. Qabılların heç vaxt çata bilməz mənə mətləbləri. Əl salın ortaqlarımın yaxşı gəlib təbləri. Hələ Cahangeşin Rəşadın eynidir məktəbləri. Yenə biri soldan biri sağdan böyük işlər görür. Yenə biri soldan biri sağdan böyük işlər görür. Meydana atmosferi meyxana ilə gərə gəliyim sözlər üçün alveri. Var elə şair ki onun zirvədə yoxdur yeri. Onun üçün aşağıdakılar aşağıdan böyük işlər görür. Onun üçün aşağıdakılar aşağıdan böyük işlər görür. Nədir polverin altında gizləmisən sən? Kimdirsə boynunda qulaqdan böyük işlər görür. Belə meydanda deyib gülmürəm. Bağışda hər vaxtı belə növbə kəsib bölmürəm. Polverin altında Kərim hər nə edib bilmirəm. Baba da binoklinlə uzaqdan böyük işlər görür. Baba da binoklinlə uzaqdan böyük işlər görür. Min şükür Allaha ki dağılıb Sovet hakimiyyəti. İndi də dillərdə gezir ölkəmizin qüdrəti. Ay yarım ərzində qazanmağı ilə qalibiyyəti. Ay paramız 8 oraqdan böyük işlər görür. Ay paramız 8 oraqdan böyük işlər görür. Sanmıyasın. Söz deyir ortalığa bu şair neyi var çıxandan. Meyxana meydanına Cahangeş peşəkar çıxandan. Balaxanı kəndindən adaşsız canavar çıxandan. Nef buruqları mancanaqdan böyük işlər görür. Nef buruqları mancanaqdan böyük işlər görür. Ətim gördü dünya daha qüvvət var Azərbaycanda. İndi yumruq kimi vəhdət var Azərbaycanda. Vuruşum ay yarım arzında qazandıq zəfəri. İndi cənnətdir daha həm o yeri həm bu yeri. Torpağı sülh ilə qaytarma alınmırdı geri. Qanı qanla yudu adət var Azərbaycanda. Qanı qanla yudu adət var Azərbaycanda. Azərbaycana elmin kərə diqqətlə baxa. Şuşaya, Zəngilana, Tərtərə diqqətlə baxa. Cənnəti göydə gezənlər yerə diqqətlə baxa. Qarabağımız kimi sərbət var Azərbaycanda. Qarabağımız kimi sərbət var Azərbaycanda. Qazinin torpağa qan verməyi bir baxa.
aşk idi. Şehidin yurduna can vermeyi bir başka idi. Şuşa məscidinin azan vermeyi bir başka idi. Vüsala çevrilən əsrət var Azərbaycanda. Vüsala çevrilən əsrət var Azərbaycanda. Başda şair kimi həm nöqtəni şair yana qoy. Verginən sözlərə ateş kimi təsir yana qoy. Hələ öz texnikasını, öz silahın bir yana qoy. İndi yüzlərlə qənimət var Azərbaycanda. İndi yüzlərlə qənimət var Azərbaycanda. Gördü dünya necə qüdrət var Azərbaycanda. Gördü dünya necə qüdrət var Azərbaycanda. Ömür nəfəs nəfəs gedir, bəhası bir qəribədir. Səfası bir qəribədir, səfası bir qəribədir. Səfası bir qəribədir, səfası bir qəribədir. Ömür nəfəs nəfəs gedir, əza Hüseynin aşiqi. Hüseyn bəlaya müptəla, bəla Hüseynin aşiqi. Hüseyn fədaya eşqidir, fəda Hüseynin aşiqi. O əlbəla ulul bina, bəlası bir qəribədir. Bir aşiqin ki qiyməti qız etibarıdan gəlir. Əcəb məkanıdan gəlir, qərib diyarıdan gəlir. Mələklər ərz edir mənə bu namə yarıdan gəlir. Bu sübhün ey qəribədir, səmazı bir qəribədir. Bu sübhün ey qəribədir, səmazı bir qəribədir. Döyüşdə hər şəhid vətən, vətən deyim şəhid olur. Döyüşdə hər şəhid vətən, vətən deyim şəhid olur. Baxım şərəfli bayrağa kəfən deyib şəhid olur. Hüseyn deyib şəhid olur. Həsən deyib şəhid olur. Bəlaya aşinanın aşinası bir qəribədir. Bəlaya aşinanın aşinası bir qəribədir. Həqiqət ixtiyarsın eyliyib edib xəta demə. Bəlaya dözmək olmuyur könül bəla bəla demə. Cəhənnəm ateşin təlafi eyliyir xuda demə. Bu yanda yandırır məni cəzası bir qəribədir. Bu yanda yandırır məni cəzası bir qəribədir. Tüqar deyib bu sözləri bilən bilir onun yolunu. Əsiri dam edər dolun vəfa yolunda dərd olun. Həqiqi mərd olan kəsin bəla kəsər sağın solun. Xəbər o cümlədəndir müqtədası bir qəribədir. Xəbər o cümlədəndir müqtədası bir qəribədir. Dərdimin adını əcəb yerdə vüqar eylədilər. Dərdimin adını əcəb yerdə vüqar eylədilər. Məni yandırdılar ateşdə ahar eylədilər. Məni yandırdılar ateşdə ahar eylədilər. Qoydu yaddaşda vüqar ali sənətkarlığını. Qəbri üstündə də hiss eylədilər varlığını. Etdilər Həzrət Əbəl Fəzlin əzadarlığını. Əhl-i beyt aşiqin öz yarına yar eylədilər. Əhl-i beyt aşiqin öz yarına yar eylədilər. Vüqar aydın yaşayır həm o cənab həm bu cənab. Biri ateşkəs olan vaxtı çıxıb verdi cavab. Bu dediyi Həzrəti Zəhradan əmanətdür icab. Neçə gizlində qalan mövzunu car eylədilər. Neçə gizlində qalan mövzunu car eylədilər. Xridarlar neçə vaxtdır belə meydan diliyirlər. Sözü düzgün tanıyanlar mənə diqqət eləyirlər. Adam hər bildiyi şeydən deməz hər yerdə deyirlər. Cavab hər bir sözə vardır, baxır ardan soruşursan. Cavab hər bir sözə vardır, baxır ardan soruşursan. Hələ meydanda çıxıb söz demək üçün də üzüm var. Heyf olsun ki bu dünya malı üstündə gözüm var. Kişi ol cürətin olsun, kimə bir kəlmə sözüm var. Ged özün tut soruş ondan, nə kənardan soruşursan. Ged özün tut soruş ondan, nə kənardan soruşursan. Övlad ki böyüttün, qızı oğlanı da sevdün. Bir vaxtı səni sevməyən insanı da sevdün. Dünyanı da mal mülkü də cananı da sevdün. Bəs Allaha peyğəmbərə sevda necə oldu? Bəs Allaha peyğəmbərə sevda necə oldu? Allah yoxu var, bizsə varı var edən insan.
Xoşbuğluğa ey nəfs ilə israr edər insan Ey Həzrət Əli haqqını inkar edən insan Bismillahın əvvəl hərfi ba necə oldu Bilsən biləcəksən ki əlif ba necə oldu Bilsən biləcəksən ki əlif ba necə oldu Məhşər günü ki xaliq sübhan sual eləyər Nəfsə necə məqlub olub iman sual eləyər Heyvan sifəti ilə gələn insan sual eləyər Dünyada xuda verdiyi sima necə oldu Dünyada xuda verdiyi sima necə oldu İmanı çalışır deməsək va necə oldu